Əgər bu video materialı izləyirsinizsə, demək, yaxınlarda Gəncəyə səfər planlaşdırırsınız. Harada qalacağınız haqqında heç bir bilginiz yoxdursa, o zaman sizə şəhərimizdə qonaqlamaq üçün ən bahalı və ən ucuz yerləri təqdim edirik. Ümid edirik ki, faydalı olmağı bacaracaq. Ramada Plaza Gəncə otelində otaq qiymətləri 120 manatdan başlayır. Otaq qiymətinə zəngin çeşidli səhər yeməyi, otaqda gecələmə və sağlamlıq mərkəzinə istifadə daxil. Bir günü istirahat üçün təxminən 150-200 manat arasında büdcə tələb olunur. Bir oteldə 30 otaq var. Yəni cür bəzər otaq tipləri var. Standart tipli, deluxe, mini lüks və suite otaq var. Standart otaqların qiyməti 1 nəfər üçün 100 manat, 2 nəfər üçün 120 manat. Junior suite otaqların qiyməti 1 nəfər üçün 120, 2 nəfər üçün 140. Deluxe otaqların qiyməti 1 nəfər üçün 140, 2 nəfər üçün 160. Suite otaqların qiyməti 1 nəfər üçün 220, 2 nəfər üçün 240 manat. Əsasən bu deyilən qiymətlərə səhər yeməyi daxildir. Mini bar ödənişdir, room service 24 saat aktivdir. Mətbəx 24 saat işləyir, milli mətbəx olaraq mətbəx. Hostelimiz 24 saat fəaliyyət göstərir. Qiymətlərimiz standart olaraq 15 AZN təşkil edir. Hostelimizdə həmçinin restoran fəaliyyət göstərir. Bu restoran xidməti 15 manatlıq qiymətə aid deyil. Qonaqlarımız minimum 3-4 manat ödəməklə restorandan istifadə edə bilərlər. Hosteldə bir gün gecələmək üçün 15 manat tələb olunur. Daha çox qonaqlarımız Avropa ölkələrindən olur. Booking tipli saytlar var, rezervasiya saytlardır. Həmin saytlar vasitəsilə rahatlıqla hostelimizi tapa bilirlər və rezervasiya edə bilirlər. Qonaqlarımıza göstərdiyimiz xidmətlər siyasında bizim ortaq mətbəx var. Hansı ki, o qonaqlar orada istədikləri vaxt öz yeməklərini hazırlaya bilərlər. İki qonaq otağı alanımız var. Onlardan istifadə edə bilərlər. Musiqi alətlərimiz var. Musiqiyə maraq olan qonaqlar musiqi alətlərindən istifadə edə bilər. Və yadımdan çıxdı. Bla bla bla. Turistlər üçün bu cür alternativ variantlar, həm də daha effektiv bir istirahət yeri məsəl üçün məmləkə üçün. Çünki həm adrenalin yaşayırsan burada, həm təbiəti görürsən, həm dəyişik, fərqli bir şeylər yaşayırsan. Yəni, bu çadırın içərisində yaşadığın hissələr, yəni oteldə, hostelə falan yaşamırsan. Kirayədə məsəl üçün çadırın qiyməti, bir günün qiyməti 5 manatdır. Yataq kisəsi 3 manat, matın da qiyməti 2 manat. Bu kampla məşğul olsunlar və özləri o zaman fərqi hiss edəcəklər. Şəhərdəki hisslərindən dağda hisslərindən fərqini görəcək. Öz evini kürəyinə daşıyırsan. Yəni tam fərqli olur. Bunun hissi tam başqa bir şeydir. Qalanda biraz həyəcan olur, qorxu olur ki, hər hansı bir heyvan yaxınlaşa bilərsən, məsələn, nəsə eləyə bilər. Əslində, yalnız ayıdan başqa heç bir heyvan çadıra yaxınlaşmıram, deyim mi? Başqa heyvan Fransa çadırın başıysa, əsasən ayı dağdır çadır. Metaphorically, I'm the man, but literally, I don't know what I do. I'd live for you, and that's how I do. Even how did you say?